Bəli, babamı deyirsə, babam çox maraqlı bir kişi olub, maraqlı insan olubdu. Ötən əsrin elə ötən illərində belə anadan olubdu. Yaşlı kişilər danışırlar ki, babam o qədər maraqlı insan idi ki, onun danışığından, məzəli duzlu sözlərindən adam doymurdu. Uzun müddət vəzifələrdə zadda çalışırdı. Çox adam ondan qorxurmuş, çəkinirmiş, belə açıq özlü kişi olubdu, sözün düzün deyən olubdu. İnan and içir ki, kişilər onun gözündən heç nə qaçmazdı. Çox gözü ilə görən bir kişi olub da, bax, belə bir kişi olub mənim babam. Bir gün bunu raykom, o vaxt o rayonda bunu incidib, sonra raykomdan dirəşib bu. Raykom görüb ki, yox, bunu əlindən qutaramayacaq, belə axmaq adamdır. Buna bir yaxşı iş verir rayonda, işləyir babam uzun müddət. Bir gün babam bundan yenə xoş gəlir, bunu tutturur. Bu raykom gedir, 5-10 il yatır gələndən sonra deyir, hə, Durdanı kişi, bəs ayıb deyil, mən sana iş verdim. Mıx kimi baxır raykomun üzünə orada. Deyir, nə olsun sən mənə iş verdin, bunlar da çörək verir də. Bax, belə bir kişi olub mənim babam. O qaçaq nəbi kilosunda ibiş var ha, ibiş. O nəbini ki satırı deyir, gəlir nəbiyə deyir ki, namusun əldən gedib. Kopya, babam bax elə bir kişi olubdu. Bax, valla.